Ayrıq xəbərə baxırsınız və biz buraxılışımızı davam etdiririk. Şamaxıda sürüşmə sahələri yenidən aktivləşib. 48-ci məhəllədə yaşayan sakinlər iddia edir ki, 100 metr uzunluğu, 50 metr eni olan torpaq kütləsi evlərə doğru hərəkət edir. Son günlər Şamaxıya yağan qar və yağışlardan sonra aktivləşən torpaq sürüşməsi səbəbindən evlərdə və yardımçı tikililərin divarlarında yenidən iri və xırda çatlar əmələ gəlib. Sürüşmə sahəsindəki bəzi evlərdə yaşamaq təhlükəli hal alıb. Sakinlərin sözlərinə görə sürüşmə prosesi hər gün davam edir. Torpaq axır evlərə doğru gəlir. Hal-hazırda gördüyünüz bu zabor var, bir də aşıb yola bağlayıb və evlər də güclü çat düşüb. Bir yağış nələ qələb, sürüşmə nələ qələb, başlayıb aktivləşib sürüşmə. Vəziyyət gördüyünüz kimi də sürüşmə davam edir, evlər çatdıyıb hamısı. Orada aşağıda bir zabur daşıb. Sürüşmə gedirdi gündə 10 santı, 15 santı, 20 santı gedirdi, davam edir bu sürüşmə. Yağışlar başlayan kimi davam edir. Təbii proses nəticəsində bir neçə hektar torpaq sahəsi yenidən sürüşməyə məruz qalıb. Böyük yarğanlar və çökmələr əmələ gəlib. Yeraltı qrunt suları üzə çıxıb. Ərazidən keçən su borusunun qırılması nəticəsində ətrafa axan su sürüşməni daha da aktivləşdirir. Sürüşmə məhəllə daxili yolların da dağılmasına səbəb olub və nəticədə avtomobillərin gediş-gəlişində çətinliklər yaranıb. Qeyd edək ki, artıq 3 ilə yaxındır baş verən torpaq sürüşməsi nəticəsində 48 A məhəlləsində 15 ev qəzalı vəziyyətə düşüb. Nəticədə 7 evin sakinləri müvəqqəti olaraq başqa ərazilərə köçmək məcburiyyətində qalıblar. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.